Son 5 il ərzində əlilliyi olan şəxslərin məşğulluğu istiqamətində ciddi adımlar atılıb. 20 mindən çox şəxsin məşğulluğu təmin edilib. 7 minə yaxın vətəndaş özünə məşğulluğa cəlb edilib. Onların kiçik bizneslərinin qurulmasına şərait yaradılıb. Kvota üzrə iş yerləri ilə təmin edilənlərin sayı minlərləndir. 3 dekabr Beynəlxalq Əlillər günündə isə əlil sahibkarlara dəstək layihəsi təqdim olunub. Bu layihədə işsiz qalan əlillər üçün yeni imkanlar açılacaq. Əlil sahibkarlara dəstək layihəsi 4 qurumun iştirakı ilə reallaşacaq. Bu məqsədlə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, Dövlət Məşğulluğu Agentliyi, Dayanıqlı Operativ Sosial Təminat Agentliyi və Əlil Sahibkarlar Təşkilatı İctimai Birliyi arasında sənəd imzalanıb. Əlilliyi olan və sahibkarlıq fəaliyyətində maraq göstərən şəxslər xalçaçılıq, dərzi, məişət və elektron avadanlıqların təmiri istiqamətlərində peşə biliklərinə yiyələnəcəklər. Təlimləri uğurla bitirən şəxslərə müvafiq avadanlıqlar veriləcək. 100-dən çox əlilliyi olan şəxs biznesə başlamaq və sahibkarlıq fəaliyyətinin genişləndirilməsi üçün agentliyin dəstək və xidmətlərindən müxtəlif vaxtlarda faydalanmışdır. Keçən dövr ərzində 400-dən çox vətəndaş özünü məşğulluq proqramından qoşulmaq üçün Kobia'nın dəstəyindən faydalanmış. Sosial bağlar layihəsi çərçivəsində 60-a yaxın vətəndaşlara bağların salınmasında müxtəlif köməklər göstərilmişdir. Kiçik bizneslərin yaradılması nəticəsində minlərlə şəxs kvota üzrə iş yerləri ilə təmin edilib. Son bir il ərzində biz ölkə üzrə kvota iş yerləri üzrə işə götürənlərin sayını 3 dəfəyə qədər artırılmasına nail ola bilmişik və hal-hazırda ölkədə 35 minə yaxın əlilliyi olan şəxslər üçün iş yerləri mövcuddur ki, burada da 30 mindən artıq əlilliyi olan şəxslərimiz artıq fəaliyyət göstərir. Bu kateqoriyadan olanların mənzil avtomobil təminatı da uğurla icra olunur. Onların xaricdə müalicə olunma məsələsi də daima dövlətin diqqətindədir. Tədbirdə həssas sosial kateqoriyaya aid şəxslərin məşğulluğuna dəstək göstərmiş bir qrup sahibkara təşəkkürnamələr də təqdim edildi. Zümrüd Tahir qızı, Sənan Kərimli, Aynur Etibar qızı, ATV Xəbər.